Hörmətli dinləyicilər, sizi radyo teatrına dəvət edirik. Qədim Azərbaycan, Bərdə şahlığı, böyük bir sənətkarlıqla tikilmiş uca bir qala. Qalanın tikilib qurtarması münasibəti ilə böyük xalq bayramıdır. Ozanlar çalır, qızlar, oğlanlar rəqs edir. Azər baba xalqa müraciət edir. Baxın bu möhtəşəm gözəl hasara, bu böyük sənətə diş çöksün hamı. Bu məclis, bu vüsat, bu el bayramı, qoy matəm oxusun qəsbikarlara. Qoy bir də yuxusuz qalmasın vətən, düşmən atlarının ayaq səsindən. Mehribanı öz dəstəsi ilə gəlir. Çox mübarək olsun bu bayramınız. Ev çəkin, şadlanın, gülün hamınız. Sağ ol Mehribanı, sağ ol hökmüdar. Gözəl yurdumuzda göz tikənlər var. Fərhadın qurduğu bu qala, bu dağ, düşman süngüsünə qalxan duracaq. Fərhad, igid balam, mənə yaxın gəl. Belə dərs vermişdir böyük vətənim. Bir də ilham verir mənə məhəbbət. Onun meyvəsidir bu iş, bu sənət. Mənə çox görməsin qoy onu dövran, yolunda durmasın həsrətlə hicran. De kimdir? De kimdir sevdiğin sənin? Sevdiği gözüdür bizim vətənin. Şirin mi? Kızım mı? Özüdür bəli, o dağlar maralı, eller gözəli. O mənim qızımdır. Halaldır sana. Sizi tapşırıram Azərbaycana. Tacım da, taxtım da qurbandır sizə. Mən alqış deyirəm bu eşqinizə. Hər namuslu oğul, hər namuslu qız elin balasıdır, elindir yalnız. Gəlin toplaşaq o kəməndara. Ozanlar səs salsın uzaq dağlara. Qoy 40 gün uzansın kev məclisimiz. Yaşayaq, yaradaq, xoşbəxt olar. Hamı gedir. Səyahətə çıxmış Xosrov, Şahur və oğlu Şiruyə ilə qalanın arxa tərəfindən gəlirlər. Şahim, deyirəm dayanaq biraz. Bu yeri seyretmək səfasız olmaz. Şiruyə! Şiruyə! Atları bağla! Doğrudan ne böyük bir təmtəraqla, yalalla qurulmuş burada təbiət. Baxdıqca gözəldir bu canlı sənət. Hər daşın altında bir xəzinə var. Xoşbaxtdır bu yerə sahib olanlar. Bilirəm sözün mənası nədir? Bizə bu səyahət bir bahanədir. Nə qədər möhtəşəm bir qaladır bu. Deyirsən batanmaz İran ordusu. Məncə mümkün deyil belə bir hünər. Bir tedbir təsərrüf keçdikcə günlər. Bilirəm, səyasət gizlidir səndə. Uzaqdan yaxınlaşmaqda olan qızların mahnısı eşidilir. Şahım, o insandır yoksa bir melek. Kim deyirsən ki, Qabaqca gələn qızdır. Özünü də tanıyıram mən. Kimdir? O şiirindir, onun sesidir. Odlar ölkəsinin şəhzadəsidir. Ceylana benzeyir bir şahmur. Şiirini bir tər alabilsək biz, Bərdəni alarıq müharibəsiz. Yoxsa bu qələyə yaxın sürməz. Gel, burada gizləmək yaxınlaşırsan, onlar seyre gəlir bu qələləri. Xosrov, Şahur və Şiruyə ağaçlar arasında gizlənirlər. Şiirin hamıdan qabaqdadır. Seyredin kızlar. Ne kadar ilahi bir görkemi var. Ferhad ne yaratsa bilirəm gerçek. Senin gözlerine hoş görünecek. O niye?
Ne bileyim, sevenler bilir. Odur da adına fitne değilir. Her söze bir direnme, ne verirsin? Ne olar həqiqəti danışan da mən? Səncə, Fərhadı mən sevirəm demək. Ne olar? Sevmək üçün değildir ürək. Yoksa iştahım var. Sevirsen sen de. Ne olar? Günah olar bizde sevende. Qaş məndə, göz məndə, bu xalda məndə. Dünya dağılmaz ki bizde sevende. Gözəl bir çəmənlikdə şiirinin çadırı qurulmuşdur. Səhər açılmaq üzrədir. Qızlar çadırın qarşısına toplaşmışlar. Oyanıptır ağlı günden ilkarın gözleri. Oyan gözleri. Mahnının səsinə şiirin çadırdan çıxır. Həmişə şad görüm üzünüzü mən. Bir ağrı geçmesin ürəyinizdə. Səninlə bir yerdə bəli. Bağ olsun şahımız eller gözəl. Əyləşin. Fərhad gəlir. Odlar ülkesinin şiirin gözeli. Ne kadar hoşbaxtam. Buyurun. Gelin. Sizi görmediğim həsrətli çağlar, kalbimin başında bir bülbül ağlar. Ahımdan yaranan dumanlı dağlar benim həsrət çeken xeymegahımdır. Yurdunda en büyük bir sənətkarsan. Sen öz sənətinlə her yerde varsın. Qalbə qanat verir, ruhu oxşarsan. Her ne yaratsınsa, qibləgahim. Bir Allah bilir ki senin bir hüner, senin kemalından ders alır göyler. Ben senin eşkinle çaptım dağları, cennete döndürdüm kayalıkları. Ben senin eşkinle gittim kemala, alkış üstündeki büyük celala, alkış bu menalı güzel varlığa, alkış bu sevdalı bahtiyarlığa. Fərhad şiirinə baş əyib gedir. Şiirin nəzərini çəkmədən onun arxasınca baxır. Bu zaman ağacların arasından Xosrovun əksi görünür. Qızlar gedirlər. Fitnə acıqlı halda ona tərəf getmək istəyir. Bu yerine geldi ki, başı bakır. Dayan, koy görək yenə nədir? Dedim, unutmayın o geçen günü. Çok möhkem yaradır dünya hükmünü. Gelir, yüreğimde bir şam yandırın. Dünyanı yeniden ışıklandırın. De, kimsen? Neçisen? Nedir meramın? De mənası nedir bu hoş kelamın? Ben senin müradı, sen benim ömrüm. Dünyada keçmesin sensiz bir günüm. Xosrovun əksi yenə çəkilir. Şiirin ona tərəf getmək istəyirkən Şapur piranı bir dərviş paltarında görünüb ona yaxınlaşır. Niçin dertlisiniz ey nazlı melek? Kepçekin, şadlanın gülümseyerek. Al kızım bu gülü elinle yokla. 3 defa nefes al sonra da kokla. O vakit döyüntüler kalbinden gider. Xiyalın gülləri ziyarət edər. Şiirin gülü alıb 3 dəfə qoxlayır. Ne güzel ətri var. Lap ilk bahardır. Onda məhəbbətin mənası vardır. Doğrudan neysəsi? Cahim baba, koy öpüm elinden. Öp kızım, bu toy
Bu bayram senindir mübarek olsun. Parlasın tavleğin güneştek olsun. Aman Cahil baba, ceyran kaçır ki. Vay vay, ağaçlarda çiçek açır ki. Dünya ne kadar güzelleşti bak. Elə bil kalbime güneş doğacak. Vay, yuhum geldi ki. Korkma, biraz yat. Yazılmış alnına başka bir hayal. Şirin ah çekip yuxuya gedir. Şapur işareyle kolların arasında gizlenmiş adamlarını çağırır. Qrub vaxtıdır. Əhali ateşgahı mühasirəyə almışdır. Cemaat dua edir. Gez ulu hürmüze yalvar ki bir de ölüm ve hastalık olmasın yerde. Banu tələsik gəlir. Öyle Azer baba, ne felakettir. Hani Şirin balam, ne oldu kızım? Bir söyle, söndü mü talih yıldızın? Rezalet, rezalet, hayanete bak. Koyulsun, Xosrovun o tacı taxtı benim kılıncıma tavlamayacak. Fərhad ateşgahın hündürlüyünə çıxaraq. Şimdi ulaşın mənə yiğitler, meydanda sınanır kimdedir hüner. Gedin hazırlaşın, gün doğana dek 50.000 neferlik ordu götürək. Döyüş meydanından kaçsa bir nefer, gerek parçalasın onu yiğitler. Var olun yiğit balalar. Yaxşı yol göstersin size rüzgar. Düşmenle koç kimi durun yüzüze. Sizi tapşırıram ulu hürümüze. Ne doğru, yoluna uğurlar olsun. Bu dünya durdukça eşkin var olsun. Var olsun. Xosrovun sarayı. Şirin tək, pərişan bir halda ətrafa göz gəzdirir. Hər tərəf bağlıdır. Elden uzak düştüm. Vətəndən İraq. Bir daş qəfəstəyəm. Ürəyim dustaq. Məryəm qəzəbli bir halda gəlir. Aha! Sen mi? Avlanan şikar, o diller destanı, nazenin nigar. Niçin kilirsen? Möhtərəm qonaq, hele bir sen bunun həyasına bak. Değil. Siz kimsiniz Allah aşkına? Mən kiməm? Vaxtilə nazlı bir sənəm. Bezans padşahının kızı Məryəməm. Onun celalına baş eğir göylər. Ərim də en büyük bir hükmüran. Eriniz kimdir ki? Külkülüye bir bak. Bir kız da Meryem'i ele salacak. Nece kimdir erim? Bilmeyirəm mən. Ne dara çekerem seni dilinden. Taksirim nedir ki? Nedir? Hıyanet. Sen bir evler yıkan afetse. Afet. Xosrovun arvadı oğlu mən. Almaq istəyirsən onu elimden. Ne dedi? Xosrovun arvadı da var. Bəs necə? Kişi də arvadsız olar. Özüm də anayam. Oğlum sağ olsun. Qoy olsun. Bəxti də daim ağ olsun. Şiruye! Şiruye! Budur bak. Bu boyda oğlundan utan. Elə bil ot çıxdı yenə canımdan. Qismətim budursa, ən xoşbaxt mənəm.
Gerek benim olsun bu güzel senem. Şiruyə gedir. Məryəm yan otağın qapısını bağlayır. De görün, gelmekten nedir məqsədin? Zorla getirdilər, özün istədin. Necə gəldiyimdən yoxdur xəbərim. Burada ağlar keçir günlərim mənim. Bir qərib könüllü xəstəyəm, inan. Mən ayrı düşmüşəm doğma yurdumda. Şirin, bir qulaq as, bir zaman mən də gül kimi gülərdim çöldə, çəməndə. Mən də gözəl idim, lap sənin qədər. Ağıldan gedərdi məni görənlər. Xosrovun vəfası olsaydı bir an, boyun qaçırmazdı öz peymanından. O mənim qəlbimi alıb oynatdı. İndi isə gül kimi qoxlayıb attı. Ağlama, ağlama, talihsiz ana. Mən ki bir rəqibə deyiləm sənə. Şirin, gözəl bacım, Tanrını dinlə. Uçurma evimi sən əllərinlə. Bil ki, yaman olar ana fəryadı. Lənətə gələydi Xosrovun adı. Təmizdir, safdır ürəyin. Toruna düşmüşsən sən də fələyin. İnan gözəl afət. İnan ki burada taleyin parlayıp gülmeyeceksin. Aman, qəlbini vermə uğurda. Sənin də qədrini bilməyəcəkdir. Məryəm həyəcanlı halda gedir. Ah nələr varmış dünyada nələr. Qəlbimdə kimsəsiz bir kuzu mələr. Söylə bir hardasan, hardasan Fərhad. Şirin taqətsiz bir halda böyük pəncərənin qarşısında oturur. Bu anda Şapur pəncərəyə yaxınlaşır. Geceniz hoş geçsin, gündüzünüz şad. Selam getirmişəm Xosrov'dan size. Şah Hazretleri buyurur yəqin, siz onu hürmetle, qəlblə dinleyin. Xosrov daxil olur. Şapur gedir. Xosrov Şirinə baş əyir. Ne kadar hoşbaxtım görəli sizi. Tanrım başa vursun diləyinizi. Ne emriniz varsa hazır canla. Bir saadet quraq əhd-i peymanla. Olar hər qüssədən, hər qəmdən azad. Günümüz hoş keçsin, ömrümüz də şad. Sizin nə dərdiniz? Mənimkidir qəm. Mənim gözlərimdə ağlayır ağləm. Benim mi ne derdim? Dostumdur möhnət. Gedaya döndərdi məni məhəbbət. Hansı məhəbbətdir sizi qəhr edən? Bir sizə vermişəm öz qəlbimi mən. Bəs Məryəm? Bəs ağlar gözlü o ana? Bayaq qulaq astım ürəkdən ona. O ana qəlbinin odlu naləsi, tapdanan bir eşqin pərişan səsi. Fəlakət törədi. Məryəm yan qapının arxasından onların söhbətinə qulaq asır. İndi qulaq asın. Mən açıq desəm, Bezans padişahının qızıdır Məryəm. Bir vaxt bürümüşdü məni düşmənlər. Gündəmin fəlakət, min qara xəbər. Göydən od tökürdü başıma fələk. O vaxt hər tərəfə mən əl qul attım. Bezans devləti ilə dostluq yarattım. Bu dostluq şərti ilə Məryəmi aldım. Eşqsiz yaşayıb, vaxtsız qocaldım. İndi siz bilin ki, günahım nədir? Bəs nə cür oldu ki, bu vaxta dək siz yaşaya bildiniz ruhsuz, aşksız? Məryəmlə yaşamış yalnız bədənim. Ancaq yaşamamış ürəyim mənim. Sen yalan değilsen. Məryəm! Büyük hükmüdar. Eşkime and için vermiştin karar. İnandım sözüne men taleyken. Lakin
Unutma ki mən də Məryəməm. Bezans devlətidir arkamda duran. Beştaş oynamasın mənimlə devran. Oğul anasıyam. Nə qədər salam bu kəyan taxtına od vuracağım. Şiruyə tələsik içəri girir. Ne var? Oğlundan utan. Ah oğlum, görürsən neyləyir atan. Sana süd vermişəm bu döşlərimdən. Yuxusuz gecələr keçirmişəm mən. O ki, gözlərimdə qoydu kamımı. Alınla, özün al intiqamımı. Meryem! Bu torpaqda mənəm hökmüdar. Mənim də öz hökmüm, öz qanunum var. Xosrov qılıncı çıxardıb Məryəmin üstünə hücum çəkir. Dayan! Məni doğrudan da sevirsənsə sən, qılıncı yerə at, düşsün əlindən. Xosrovun sarayında bağça, rəqqasə qızlar rəqs edir. Xosrov əlində piyalə, pərişan halda keyf məclisini süzür. Çək, umarlansın qoy gözlərimiz. Bir qonaq gəlmişik dünyaya biz. İçək, belə deyir bizə loğmanlar. Şərab olan yerdə nə dərd, nə qəm var. Onsuz da fanidir hər şeyin sonu. Bir şahla gedanın kim olduğunu torpaq sormayacaq qəbirdə bizdən. Elə isə qalmayaq öz kefimizdən. Şahim, unutma ki hökmüdarsan sen. Gözəl dost, nə gördüm bu dünyada mən? Nə verdi Xosrova bu hökmranlıq? Şirin də, bir qız da sevməyir məni. Sularda qərq olun ömrün yelkəni. Vəzir böyük bir təlaşla əlində məktub içəri girir. Şiruyə onu izləyir. Böyük bir felaket baş vermiş şah. Söyle, emrin nedir ey qibləgah? Fəlakət? Baykuşsan doğrudan da sən. Xeyir söz görmədim sənin dilindən. Zamanın hökmüdür. Nə var, nə xəbər? Bizans dövlətindən gələn elçilər məktub getirmişdi. Aç oxu görək. Ey, Xosrov adlanan böyük hökmüdar. Ne oldu dostluğa verdiğin karar? Bu ehdi peymanı ayakladın sen. Kaçtın oğlu kimi özlediğinden. Ahırda kovladın kızım Meryem'i. Güldürdün üstüme bütün alemi. Bugünden hazır o hərbe girişək. Tahtını, tacını mən alam gerek. Əvləhin iştahına bax. Mənim mi taxtımı, tacımı yarmaq? Məryəmdir bunları quran. Görək, kimə verər vəfasız devran? Şiruyə atasına yaxınlaşır. Bəs belə, vəfasız Məryəm. Mən ona bir daha öz anam desəm, qoy dilim qurusun. Dilin var olsun, oğul atası ilə baxtiyar olsun. Taxtım da, tacım da sənindir oğlum. Bezansa gəl vermə, qurbanın olum. İzni ver Bezansa orduyla gedim, tahtını tacını tarımar edim. İzni ver atacağım. Verdim, yaxşı ol. Qoy Bezans torpağı məzara dönsün, qoy ulduzu batsın, günəşi sönsün. Şiruyə sərkərdələrlə bir yerdə baş əyib gedir. Xosrov Çarhovuzun ətrafında fikirli gəzişir. Vəzir kölgə kimi onu izləyir. Şapur gəlir. Şapur, vermədi bir şiirin bir qərar. Bir cevap vermeyir büyük hükmüdar. Biraz kuvvet göster büyük hökmüdar. Bu düzdür, bu düzdür. Görürəm yumuşaldıqca mən bir daş asılır onun dilindən. Xosrov getmək istərkən şiirinin ona tərəf gəldiyini görüb dayanır. Xosrovun işarəsi ilə hamı çəkilib gedir. Şiirin yaxınlaşır. Sizə sözüm vardır, böyük hökmüdar.
Buyurun. Buyurun. Ne emriniz var? Senin için ayrıldım güzel Meryem'den. Uğrunda keserem bütün alemden. Gel inat gösterme eşkime karşı. Eğilir karşında bir hakim başı. Bu mümkün değildir. Büyük hükmüdar. Gözü yolda kalan doğma anam var. Ben öz yurdumuza qaydam gerek. Köyden ot tökse de başıma felek. Bırakabilmem ben seni elden. Kısmetim bir sensen, hükmü ezelden. Besmene düşünden süd veren ana, ben bir veliyettem, oğulam ona. Bu iş çok asandır. Ne diyeyim, bu sizce belədir belki. Lakin düşünün ki, büyük bir ülke, yamaq olabilmez hiçbir torpağa. Dağlar baş kaldırıp kalkar ayağa. Şapur təngenəfəs daxil olur. Felaket! Felaket yüz verdi bize. Söyle ne felaket? Serhedimize Ferhad'ın koşunu hücum çekmiştir. Ferhad mı? Ezal bir, yakışı danış bir. Onun kollarında yerin gücü var. Yəqin anam vermiş bu hərbe karar. Koy kılıç kurşasın bütün ilikler. Kalmasın gelen bir nefer. Benim de kararım belədir ancak. Şapur Xosrovu bir tərəfə çəkir. Bence bu siyaset baş tutmayacak. Sen ne değilsen? Mühlet ver biraz. Şapur siyaseti faydasız olmaz. Döyüş meydanı. Fərhadın qoşunu sərhəddi yarıb hücuma keçir. Düşmən əskərləri igidlərin qabağında tab gətirməyərək qaçırlar. Bu halda Şapur əllərini yuxarı qaldıraraq bunların qabağını kəsir. Neçirsən? Canlı bir insan. Söyleyin hardadır Ferhad kahraman? Ferhad mı? Ferhad'ı sen tanıyırsan? O benim dostumdur. Hem de kardeşim, köhne yoldaşımdır. Köhne sirdaşım. İndi ben Ferhad'la görüşem gerek. İndi cəbhə yarın o kızmış pələng. Yakın düşme olar. Gösterin onu. O mukaddes eşkin büyük oğlunu. Bu anda Fərhad vuruşa-vuruşa sağ cinahdan gəlir. Şapur onu görüb tanıyır və onun qabağına gedir. Aynı nare çekip geçirir Ali. Onların ülkesinin verdi gitler. Ferhad! Biraz sakla. Ne kimsen? Şapur. Aziz dost sen misin? Ehdimiz budur. Dar günde el verip kömek gösterek. Ne hoşbaq döyünür sinəmdə ürək. Şapur Fərhadla qucaqlaşıb öpüşürlər. Ben buraya gelmezdim. Şiirin gönderdi. Onun da başından aşmıştır derdi. Şiirin mi? O özü gönderdi səni. Bəs necə? O özü gönderdi beni. Ne deyir pes onun məqsədi nədir? Deyir ki bu hərbe ne bahanedir. Necə şiirindir vəliyyətimiz, onu kurtarmak için vuruşuruq biz. Deyir ki tökülen kanlar nahaqdır. Xosrov deyirdi ki artık barışaq. Kan kimi kaynıyor. Biz de karışaq. Şiirin çıkmayınca o daş kafesten cəbhə paltarını soyunmaram mən. Kardeşim bu inat bence nahaqdır. Xosrov ki banu ile barışacaqdır. Vaktiken ordunu geriye çeksen o yaxşılık gelsin bize elinden. Dövlət başçıları danışana dək mənim müharibəm davam edəcək. Şirinin qəsri. Şirinlə Fitnə ay işığının altında eyvanda oturmuşlar. Fitnə asta-asta çalır. Yazık. Yazık anam köçtü dünyada. Bir gün ölecektir, bir gün yaranan. Yok. Onu öldürdü benim həsrətim. Ah, benim xəyalım, benim möhnətim. Onu son nəfəsdə görseydim bari. Duyunca öpseydim o dudakları. Ana, ana deyip bir ağlasaydım. Qəbrinə bir dəstə gül bağlasaydım.
Fərhad çıxmamış ki hələ yadından. Hər eşqə layiqdir ondakı vicdan. Elə isə zəhmət çək, Fərhadı sevsən. Eşqin şərbətini sən iç əlindən. Ver çalım, dağılsın başımdan fikir. Xəyal zəhər kimi məni əridir. Fitnə cəngini verir, şirin çalır. Fərhad bağçada musiqini dinləyərək eyvana tərəf gəlir. Bir hicran oxunur cəngin səsindən, canan barmağının titrəməsindən. Bəlkə də yad edir sevgilim məni, düşünür başımdan gəlib keçəni. Bəlkə də qəlbinə doğmuşdur səhər eşqimi, duymuşdur o nazlı dilbər. Axşamınız xeyir. Şirin ayağa qalxıb nəzakətlə baş əyir. Fitnə sevincdən Fərhadın boynuna sarılır. Fərhad, qardaşım. Çox sağ ol, vəfalı könül sirdaşım. Yaxın gəl, azacıq yaxın gəl barın. Dağıt qəlbimdəki istirabları. Mən bu lütfə qarşı çox minnətdaram. Bu sonsuz dünyada nə qədər varam sənin qulluğunda, hazıram canla. Hazıram əvvəlki əhd peymanla. İndi pistonla girirəm hərbə. Görək, nə göstərər bu müharibə? Necə? Beysutun dağı ilə. Bu nədir? Danış. Neyliyim, başqa bir çarə qalmamış. Beysutun dağını mən yara bilsəm, bu yaxın zamanda qurtara bilsəm, Xosrov əl çəkəcək o zaman səndən. Şərtimiz belədir. Söz vermişəm mən. Bunu Xosrov deyir. O deyir, bəli. Görək, nə eləyəcək talihin əli? Bir insan qüvvəti neylər o dağa? Zaman qarışıqdır. Getmə uzağa. Evet, söz vermişəm. Sözündən dönmək hər insan oğluna ar olsun gərək. Bağlanan bir şərtdən çəkinsəm əgər, eşqin qüdrətinə aciz deyərlər. Yox, layiq görmərəm mən bunu sana. Ölümdən pis olar töhmət insana. Bəs indi neyliyim? Xeyir dua ver. Ayağım altında titrəməsin yer. Günəş işığını məndən kəsməsin. Başımdan qara yel gəlib əsməsin. Gözümdən daima çəkinsin yuxu. Qəlbimə girməsin şübhə ilə qorxu. Gül dodaqlarınla xeyir dua ver. Ayağım altında titrəməsin yer. Xeyir duaçıyam sənə hər zaman. Get də, qalib qayıt bu imtihandan. Daşlara dəyməsin oxun, kəmanın, sənin dostun olsun hökmü zamanın. Hər insan qüvvəti, hər qaya, hər dağ, qarşında diz çöküb, titrəsin zağ-zağ. Yazılsın alnına min zəfər səsi, adınla fəxr etsin odlar ölkəsi. Əlvida, gecəniz xeyrə qalsın. Get, hünər bayrağın göyə ucalsın. Fərhad baş əyib gedir. Nə qədər mənalı, təvazökardır. Ah, onda nə böyük iradə vardır. Otlara düşsə də çəkilməz geri. O torpaq oğlunun göylərdir yeri. Halal südənmişdir ana döşündən. Yaranmış qəlbləri ilk görüşündən. Tarixlər deyəcək kim olduğunu. Lənətə gələsən sevməsən onu. Mən indi bildim ki, böyüktür Fərhad. Onun şöhrətinə yaraşır bu ad. Ömrüm də, eşqim də halaldır ona.
Odlar ülkesinin büyük oğluna. Beysütun dağı, Fərhad dağın içində işləyir. Dağın arasından külünk səsləri gəlir. Şapur kahin libasında dağ üstə qalxaraq müharibə meydanına baxır. Şiruyə bir dəstə əskəri ilə gəlir. Şapuru tanıyaraq ona yaxınlaşır. Aha, sen buradasan, danış ne haber? Baş başa gelmiştir bütün cepheler. Korkuran basılsın yurdumuz İran. Kitleler töretti dünyada anan. Odur. Karaları aşır Bizanslar. Ağgöl yanında da orduları var. Otaya evvelce yetişmesek biz suda garg olacak askerlerimiz. Besta, bir sütun tez mi kurtarar? Yok canım. Bu dağın uzun işi var. Helelik bir sütun yarlana dek o yandan Ağgöl'den hücuma geçecek. Gidek. Onlar gedirlər. Məryəm öz dəstəsi ilə gəlir. O, Bisutun dağının çapılmış yerlərini nəzərdən keçirib sərkərdəyə əmr edir. Gedin, tez Fərhadı çağırın oradan. Şahzade, bu dağa girer mi insan? Tez ol, çok danışma. Sərkərdə bir neçə əskər ilə dağın içinə girir. Yarılsa bu dağ, var ordusunu çekecek sesle Bizans torpağının üstüne tərəf. Fərhad gəlir. De görüm, bu dağı ne için yarırsan? Dağları çapmağa yaranmış insan. Yalandır, dediğin uydurmalardır. Bu dağı yarmakta ne fikrin vardır? Eşkin kudretine bir imtihandır. Bu da bir dövrüdür, hükmü zamandır. Şiirinin eşkiyle düştüm mühnete. Siz de alkışlayın bu muhabbete. Hayır, ne eşk var, ne sadık insan. Budur bak, ellerim batmıştır kana. Çıkart kılıncını. Yalvarıram sana. Kalkmayır kulum. Kıyma ki dünyada günahkar olum. Ömrümde kadına el vurmamışam. Melekle üz üze hiç durmamışam. Düşmenim olsan da merdmiş yüreğin. Görünür gazası buyumuş feleğin. Şiruyə gəlir. Məryəm oğlunu görüb son dərəcə sevinir. Ah oğul, dar günde kömeğim ol gel. Özündür arkamda hamıdan evvel. Sana döşlerimden süt vermişem ben. Haberin var mıdır hıyanetinden? Teslim ol, teslim ol fitnekar iblis. Bugünden ne ana ne oğluk biz. Bəs belə, yaxın gəl, ananı öldür, o hain atanın üzünü güldür. Digər nankor bala, gel vuruşaq biz, tarixdə söylensin bu faciəmiz. Şiruyə qılıncı qaldırıb Məryəmin üstünə hücum edəndə Fərhad onun qılıncını vurub salır. Bir deyem, ey namus, vicdanın var mı? Oğul da anaya el kaldırar mı? Məryəmin qılıncı bixtiyar əlindən düşür. Öl Məryəm, bağlandı taleyin yolu. Bədbaxt bir ananın öz doğma oğlu ona qılınc çəkdi. Göylər tökülsün, qoy bütün kainat üstümə gülsün. Qoy dağlar yıxılsın mənim naləmdən. Əsir düşməkdənsə ölməliyəm mən. Məryəm özünü öldürür. Alın bayrakları, bir kaydamız var. Kahraman ölərsə bayraq sallanar. Fərhadın əmri ilə hər iki tərəfin bayraqları sallanır. Fərhad Məryəmin cənazəsi qarşısında diz çökür. Ne kadar merdane bir ölümdür bu. Hayatın, varlığın ne olduğunu ölüm de bildirir dünyaya bazen.
Ölsen de ölümden yüksekdesən sen. Beytutun dağı, Ferhad dağı ortadan çapıb kurtarmışdır. Hamı Ferhadı bu böyük qələbə münasibətilə təbrik etməyə gəlmişdir. Ozan Ferhadın şərəfinə dastan deyir. Qoyunlar bahçesine nazar olsun, koyunlar bahçesine nazar olsun, her geçen günümüz bir bahar olsun. Her evin dünyada bir ustası var, her evin dünyada bir ustası var. Bizim de Ferhad'ın eli var olsun, hey, eli var olsun, hey, eli var olsun. Ne kadar doğmadır bu nəğmə, bu saz. Her gönül nəğməsi sevdasız olmaz. Tanıştır bu ses. Yok, olabilmez. Ferhad, kömeğe gel. Şapur Duraman, felaket sezler kışkırığından. Ferhad, ben ölürüm, kömeğe geldi. Gel dostum, kardeşim. Yuhu değildir, haydi gel mi gitler. Ferhadla bir neçə nəfər igid Şapuru qolları üstündə gətirirlər. Ferhad, biraz su ver. İç kardeşim. Ah, gövdemin üstünde durmuyor başım. Şapur, özüne gel. Bir söyle ne var? Nedir kalbindeki bu heyecanlar? Felaket, felaket. Aman dur dillen. Şiirinden bir haber. Ah ne diyeyim zamanın bedreftarına, talihin serdesen pis rüzgarına. Şapur sözlerinde mana var senin, gizleme kardeşim. Kör olsun felek. Gözümüz dünyada neler görecek. Dilimde gelmiyor lalolelim kaş. Kaş ki aslaydı ağzımdan bir dar. Özüne tok tak ver. Danış her ne var. Onsuz da hükmünü verir rüzgar. Söndü. Güler yüzlü o güneş söndü. Ah, o güzel varlık torpağa döndü. Aman! Bağrım başı ot tuttu aman! Dökülür başıma uçur asman. Söyle, şiirin midir karalıp sönen? Onun mu kalbidir torpağa dönen? İnsafsız felek. Kaç ki ben öleydim şiirinden evvel. Öldü. Hasretinle öldü o peri. Ne kadar aktardı seni gözlerim. Niye men sağam? Yalandır bu olabilmez. Melekler ölse de o ölebilmez. Ölmez muhabbetin sesi cihanda. Ona teslim oldu son imtihanda. Hayır, inanmayır idrakim buna. Sevda perisinin mahvolduğuna. And iç sedakate, and iç köylere. Ne merhamet vardı onun sesinde. Gör bir neler dedi son nefesinde. Dedi ki Ferhad'a git selam yapar. De ayrı saldı bizi rüzgar. Ah dilim kurusun. Dayan ey külek. Ağlama ey tufan. Çakma ey şimşek. Alıştı mum kimi söndü varlığım. Söndü her emelim. Bahtiyarlığım. Ey güneş, yüzünden o perdeni aç. Mateme dönmesin kurduğun bu saat. Çekil,
Ey bulut! Elvida büyük tabiat! Elvida kalbimde ölen mehabbet! Fərhad külünglə öz başını vurub yıxılır. Ah! Oğul! Belimi sındıran oğul! Hamı Fərhadın cənazəsi qarşısında diz çökür. Bu zaman atla çaparaq Şirinlə Fitnə gəlir. Şapur onları görən kimi qaçmaq istəyir. Fitnə onun yolunu kəsir. Dayan xain! Fitnə qaçmaq istəyən Şapuru oxla vurub öldürür. Şirin Fərhadın cənazəsi qarşısında diz çökür. Bir oyan, qədrini bilmədiyim dost, yüzünə bir dəfə gülmədiyim dost, bizi ayrı saldı vəfasız zaman. Qoy öpüm son dəfə dodaqlarından. Nə qədər təmizdir, şirindir bu sən. Nə olar bir kərrə şirinim desən. Fərhad, yalvarıram, bir ayağa dur. Göylərin üzündə matəm oxunur. Bir oyan, intiqam alaq cahandan. İkimiz bir çıxaq son imtihanla. O dinməyir, danışmayıraq. Neydi günahım, neydi Allah? Köylər qucağında gəzdirsin onu. Müqəddəs bir eşqin sadiq oğlunu. Şirin xəncərlə özünü öldürüb Fərhadın yanına yıxılır. Hamı heyrət içərisindədir. Can oğlum! Can kızım! İndi söz benimdir. Söz tarixindir. Torpağa verdimsə ömrün kamını. Bu koca vaxtımda ne kadar sağam. Hayat düşmanından mən olacağım. Ölen muhabbetin intikamını. Siz Səməd Vurğunun Fərhad və Şirin piyesinin radyo tamaşasını dinlədiniz. Əsas rollarda SSR xalq artistləri Ələsgər Ələkbərov, Hökümə Qurbanova, Sidqi Ruhulla, Respublikanın xalq artistləri Barat Şəkinskaya və Ağasadıq Gəraybəli iştirak edirdi. Aparıcının sözlərini Məhluqa Sadıqov oxuyurdu. Tamaşanın rejissoru Adil İskəndərovdur. Əsər 1953-cü ildə